Aziz həmvətənlər, biz bu işdə hamımız əlbir işləməliyik. Qətiyyən bu məsələdə baxın, bax mən ən ağır işlərdən çiynimi kənara çəkmirəm. Əlbəttə ki, əsas məsuliyyət bu saat Milli Şuranın xalq cəbhəsinin rəhbərliyindədir. O məsuliyyətin ən böyüyünü elə mən üzərimə götürürəm. Amma əziz dostlar, hamılıqla bu prosesə biz qoşulmasaq, necə biz nəticə əldə edə bilərik? Biz hər şey eləməliyik ki, biz çox olaq. Bilirsiniz, bəlkə ola bilsin ki, biz 19 yanvar mitingində 20-25 min nəfər yox, 50-60 min nəfər olsaydıq, bugün bəlkə fərqli qərarlar verərdik. Bunu da açıq ifadə edirəm. Yəni, bizim qərarlarımız həm də bizim arxamızdakı gücün böyüklüyünə bağlıdır. İndi mən görürəm ki, çoxlu sayda insanlar deyir ki, Venezuelada heç icazə almırlar. Əvvəl alırdılar. İndi bilirsiniz, niyə almırlar? 100 minlər kimdən icazə alsın ki? 100 minlər meydana çıxanda onu kim durdura bilər ki? Kim durdura bilər 100 minləri? Kim cəsarət edib ona deyə bilər ki, mən sənə icazə vermirəm?